Sağlam gələcək hardan başlayır? İnsan, heyvan, bitki və ətraf mühit sağlamlığının bir-biri ilə sıx bağlı olduğunu anlamaqdan başlayır sağlam gələcək. Zoonoz xəstəliklər, qida təhlükəsizliyi, antimikrob rezistentlik və iqlim dəyişiklikləri bizə göstərir ki, sağlamlıq məsələlərinə artıq yalnız bir sahənin prizmasından baxmaq doğru deyil. Məhz buna görə vahid sağlamlıq yanaşması gələcəyin mütəxəssisləri üçün yeni imkanlar yaradır. Bəs sən bu proqramda nə qazanacaqsan? Praktiki biliklər və müasir yanaşmalar, beynəlxalq təcrübə ilə tanışlıq, analitik və sistemli düşünmə bacarıqları, təcrübəli mütəxəssislərlə mentorluq və ünsiyyət, fərdi inkişaf və peşəkar əlaqələr, karyera istiqamətini müəyyənləşdirmək üçün yeni imkanlar. Vahid Sağlamlıq Mentorluq proqramı gənclərə öz potensiallarını tanıtmaq, peşə seçimində düzgün istiqamət müəyyənləşdirmək və gələcək karyera yollarını daha şüurlu şəkildə planlamaq üçün dəstək olmağı hədəfləyir. Gələcəyin vahid sağlamlıq mütəxəssisi olmağa hazırsansa, qeyd olunan elektron ünvana müraciət edə bilərsən.